Salam hörmətli izləyicilər. Hoş gördük hər birinizi. Bugün çox ağır bir gündür bizim üçün. Əqidə daşımızı 40 mərasimi idi. Bizlər gəldik onu yad etməyə, onun ruhuna dualar oxumağa. Allah rəhmət eləsin deyirik. Əsas yoldaşlarımız. Quldarlığa qarşı vuruşan qardaşımız. Səsini çıxartdı quldarlığa qarşı. Qul həyatını qəbul eləmədi. Qul bayramımız mübarək olsun. Heykələ yazan heykəl məhbusumuz. 26 yaş. Çox cavan gənclik. Nə deyim? Mən İlham Əliyevə. Aynən ayıb olsun. Aynən belə sözlər deyəm mənə. Mən ona ancaq onu deyə bilərəm ki. Çox qəddar adamsın. Çox həddindən artıq. İndi nə zakaz vermişsən, o 100-150% vəs millət bilir ki, zakaz sənin, sipariş sənin siparişindir. Atoğun hayfını çıxdı o. İmin özdə may, Atoğun ad günlərindi. Tulaların o, tula payıyla dolananların hədiyə elədilər bunu sənə, bu qətli. Bu bizim şəhid qardaşımızın amma, ah, nəvəsi, anaların qoxdu. Sənə baha başa gələcək, edə bilmək ilə. Türkiyə ömür boyu abi Erdoğan'ın deyir ki abi Erdoğan'a mənim bir pretensiyam yox deyir. Bu Türkiyə indi hələlik basmışsınız puldan, bağlamışsınız ağızları. Eybi o. Amma gör nə qədər qəddarsan ki meydin gətirilməsinə də kömək eləmədin. O fərman kişidən mən bu gün texnişini öyrəndim atasından ki gedib özləri gətiriblər meydinə. 5 manat, 10 manat deyir. Buradan Türkiyə İstanbul'a gedib yük samolyotundan gətirmək. Mən də danışam mənə. Onu biləm ki, bu sənə baha oturacaq. Sən artıq gəncliyi ilə əməlli başlı müharibə aparırsan. Əziz dostlar, bu günlərin bildiyiniz kimi keçmiş siyasi məhbus Azərbaycanda Əliyev heykəlinin önünə qul bayramımız mübarək yazarak xalqı qul olduğunu təbrik eləyib və bundan sonraki proseslərdə artıq Azərbaycanda Heydər Əliyev qarşısında təzim etmək, bütpərəsliyin aradan qalxmasında öz layiqli sözünü, imzasını atmış Bayram Məmmədov qardaşımızın 40 mərasimidir və Bayram Məmmədovun vəfatı, əslində öldürülməsi bu günlərin təkcə onun ailəsini sarsıdan bir məsələ deyil. Bu təkcə Məmmədovlar ailəsinin, Sevinç xanımın, Fərman bəyin və onun yaxınlarının dərdi deyil. Bu Azərbaycan xalqının, Azərbaycan gəncliyinin dərdidir. Çünki Bayram Məmmədov kimi azadlıq aşiqi bu vətənin övladı idi. Azərbaycan gəncliyinin azadlıq simvolu idi. Və onu qeyd etmək istəyirəm ki, bu günlərim təbii ki, Türkiyədə hələ də istintaq davam etdirilir, proseslər aparılır. Ancaq mən digər Elmar Hüseynovun qətli, Rafiq Tağının, Rasim Əliyev və digər jurnalistlərin, alimlərin, demokratik düşüncəli vətəndaşların necə ki qanı batırıldı, çox əfsuslar olsun ki, mən bu günlərimi onu düşünürəm bir gənc kimi. Çünki mən özüm də günahsıyla həbsdə yatmışam, 3 il müddətində narkotiklə şərlənib. Bayram Məmmədovun indiki halda qanı batırılacaq. Lakin demokratik cəmiyyət Azərbaycanda qurulandan sonra Bayram Məmmədovun və digər dostlarımızın, vəfat etmiş dostlarımızın, demokratik düşüncəli insanların arzu etdiyi, ideologiyası uğrunda mübarizə apardığı, azadlıq uğrunda, demokratiya uğrunda mübarizə apardığı ölkə qurulduqdan sonra, cəmiyyət qurulduqdan sonra təkcə Bayram Məmmədovun deyib, digər dostlarımızın da qanı yerdə qalmayacaq və onların qətli yetirənlər layiqli cəzasını alacaqdır. Buradan Azərbaycan xalqına və vətənimə onu söyləyirəm ki, başın sağ olsun. Bayram Məmmədov kimi gənclər Azərbaycanın hər zaman fəxridir və çalışmaq lazımdır ki, bizlərin sayı o qədərə çox deyil, bizlərin sayı azdır. Və çalışmaq lazımdır ki, bizim kimi gənclərin qədrini bilmək lazımdır ki, sabahları biz bu xalqdan, bu vətəndən küsüb inciyib, ölkəni tərk edərək digər bu baş yerənlərin qarşısını susmayaq. Axıra qədər mübarizə apara bilək. Bunun üçün çox şey bizə lazım deyil. Bunun üçün biz fədailərin, ümumiyyətlə fədai sözünün mənasında, yəni xalqdan ötürü canını, vətəndən ötürü qanını tökmək hazır olan insanlar deməkdir.
və bizim kimi insanların yanında olmamaq bu günlərim qəbul olmandır. Yəni, mən bir şəxsən qəbul edirəm, çünki diktatura, avtoritar rejim çox qəddardır. Lakin ürəyinizdə də olsa, Allahla təkbətək qaldıqda belə əllərinizi açın, bizlər üçün dua eləyin. Bizlərə motivasiya verin ki, bizlər də bu dirəniş qarşısında, bu diktaturanın qarşısında alınacaq, başı uca qalaraq gələcəyimizi özümüz bir gün görməliyik. Heç olmasa gələcək bugünkü körpə fidanlarımızı xilas edib, onların normal yaşamasından ötürü bir cəmiyyəti qura bilək və Əliyev hakimiyyəti buradan bir mesaj vermək istəyirəm ki, nə qədər ki gəncliyə qarşı mübarizə aparacaqlar, nə qədər ki bayram kimi qardaşlarımıza qarşı mübarizə aparıb, onların qətli yetirilməsində, onların günahsız yerə həbsxanalarda yatırılmasına çalışacaqlar, bir o qədər də məğlubiyyətə məhkum olacaqlar. Gəncliyə qarşı vuruşanlar hər zaman məğlubiyyət acısını yaşayıblar və yenə də yaşayacaqlar. Allah Bayram bəyə və digər dostlarımıza, demokratik düşüncəli dostlarımıza rəhmət eləsin, qalanlarına rəhmət eləsin. Can sağlığı, ailəsinə isə səbir diləyirəm. Başın sağ olsun vətən. Bu gün Bayram Məmmədovun 40 mərasimidir. Allah Bayram Məmmədova rəhmət eləsin, yaxınlarına səbir versin. Həqiqətən də bu gün biz sözün bir bitdiyi ana gəlib çıxmışıq. Yəni bir gənc azadlıq eşqi ilə yanan bir gənc Heydər Əliyevin heykəlinə yazdı qol bayramımız mübarək. Həbs olundu və həbsdən sonra çox keçmədi ki, öldürüldü. Bu yəni bir böyük bir faciədir bu hal-hazırdakı iqtidarın Əliyevlər ailəsinin ya onun indi əl altı quldurlarının bir xalqa qarşı bir soyqırmadır. Biz dəfələrlə görmüşük. Ya bu jurnalistlərin kim azad sözünü demək istəyir, kim haqq sözünü demək istəyir, ya tuturlar öldürtdürürlər, ya həbslərə atdırırlar, ya şərliyirlər, cürəbəcür absurd ittihamlarla şərliyirlər. Bu, yəni, bunların cinayəti, bunların qan tökməyi hara qədər davam edəcək? Yəni, siz nə qədər ömrünüz var ki, yəni, bax, mən bir şey maraqlıdır. Ölkə prezidenti, nazirlər fərqi yoxdur. Yəni, siz neçə il yaşamaq istəyirsiniz? Yəni, doymursunuz siz bu qədər yeməkdən, bu qədər qan tökməkdən, əliniz bu qədər insanın qanına batdı sizin. Sizin əliniz Azərbaycan xalqının qanına batdı. Bizim 93-cü ildə bizim dədələrimiz, babalarımız azadlıq dedilər. 88-ci xalq hərəkatından azadlıq deyib meydanlara çıxırlar ki, biz azadlığa çıxaq. O bir dənə söz var, deyir yağışdan çıxıb yağmura düşdük. Biz yox, yağışdan çıxıb yağmura düşmədik. Biz yağışdan çıxıb tufana düşdük. Biz yağışdan çıxıb leysana düşdük. Biz təzəcə azad Azərbaycan xalqı azad nəfəs alırdı ki, SSR-in tərkibindən çıxdıq. Ondan sonra da gəldi Əliyevlər. 28 ildir, 29 ildir də hakimiyyətdəsiniz. Bu millətə nə vaxta qədər zülüm vermək istəyirsiniz? Bax, siz bu gün Bayram Məmmədovları öldürə bilərsiniz, məni öldürə bilərsiniz, Əli bəyi, Orxan bəyi öldürə bilərsiniz. Gücünüz də çatar buna. Bir saniyənin içində yox eləyə bilərsiniz bizi. Həbsə də ata bilərsiniz. Siz axı bu qədər xalqı, xalq ayağa qalxsa bir gün, siz bu qədər xalqı necə susturmaq fikrindəsiniz? Siz bax bu qədər xalqı bir əlinizlə bir nəfərin ağzını bağlaya bilərsiniz, bu da ikincinin iki nəfərin ağzını bağlaya bilərsiniz. Bir gün fikirləşmirsiniz ki, xalq sizə qarşı dönəcək. Xalq ucu hər şeyi gözəl bilir. Qatil olmaq özü gözəl bilir. Bax, siz qatilsiniz. Bax, mən burdan açıq aşkar deyirəm. Siz qatilsiniz. Sizin qanınız sizin əliniz Azərbaycan xalqının qanına batıb. Siz Bayram Məmmədov kimi oğullarımızı, Dafna xanım, Mart Ali jurnalistimizi, bizim neçə dənə siyasi məhbuslarımızı öldürdürdünüz siz. Siz bizim siz bizim jurnalistlərimizi, Polad Aslanovlarımızı, Əfqan Sadıqlarımızı şərriyib həbsə atdınız. Siz qoymadınız qeyrətli insanlar yaşasın. Siz bu gün Azərbaycanda bayram nurluları tanıtdırdınız millətə. Pozğun müğənniləri tanıtdırdınız. Bu gün qeyrətli insanlar kim ki səsini çıxartdı, ya birini öldürtdürdünüz, ya da birini tutdunuz, həbsə atdınız. Mən burdan ocaq həqiqətən sözüm bir tükəndiyi andı. Mən burdan ocaq söz tapa bilmirəm sizə deyim. Yəni ocaq milyon dənə sözlə kar olmadı sizə. Yəni bu gün həqiqətən insanın hələ bir formaya gəlib çıxdı ki, Azərbaycanı hələ bir formaya gətirib çıxdı. Bizim gəncliyimizi, gənclərin gəncliyi məhv elədiniz siz. Azərbaycan xalqı deyirsiniz gəncliyi məndə nə idi? Siz bizim bax mənim sırf gəncliyimi məhv elədiniz siz. Bu dəfə belə qalmayacaq. Məni onsuz da susandırıram. Vallahi billahi susandırıram. Məni də gəlin öldürün, ya tutun həbsə atın. Əgər gözləyirsə gənci nə iləsə mən susandırıram. Nə vaxt olacaq, nə haqsızlıq eləyəcəksə çıxacağam 5 qatın deyəcəm sizə. Əl çəkin Azərbaycan xalqından. Sağ olun dostlar, salamat. I want to address that organization who are a little responsible for this. Bayram was a student of English University. He has all the past examination in Istanbul by online.
I want to address an international amnesty and human rights watch. Please, you can do. I know that you have all the one time you helped me when I was arrested in Russian Empire. But please help this man, 26 years old. They killed this so young, so prosperous youth. I don't like to tell any bad words, but please help this man, help his family. He was killed by order Ilham Aliyev. He was killed. Everybody, they know this, because he wrote the monument of Haydar Aliyev the words that happy holiday of slavery. Yes, here was people like us slavery. They made, this regime made these people slavery. Haydarism made here like slavery. But this man made his protest with his friend, Gias Ibrahim Lee, yes. It was the same like as the first hour, two friends who first raised the national flag of Azerbaijan in Maiden Tower. Approximately how many years just it happened 64 years ago. The same like as Jahid and Chinggis raised the flag. And these two young boys also made like this one heroism. And therefore he was punished. And therefore he was killed. And this dictator, despot Ilham Aliyev even didn't help this family to bring this body from Istanbul to Baku. It is not 5 manat. It's not even 5,000. I can tell only one thing. If you can, you are responsible. These two organizations. I don't like to address to presidents or democracy mission, diplomatic mission. Later, maybe. Right now, I have, frankly speaking, my mood is not so correct. I only ask you that to this organization, I mean an international amnesty from London and Human Rights Watch from America. Please help this student. He was a student. He was killed by Ilham Aliyev. Yes, order was here.